Tamam, hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsində əsas yolun kənarında gördüyünüz kimi Xəzri MTK'da 11 mərtəbəli binanın 7-ci mərtəbəsində ümumi sahəsi 52 kvadrat olan 2 otağa rahatlıqla bölünə bilən təmirsiz mənzilimiz satışa çıxmışdı. Hal-hazırda mən binanın həyətindəyəm. Hatırladım ki, məktəbə, supermarketlərə, dayanacağa yaxın bir yerdə yerləşir bina. Şimdi bu binanın liftidir. Gördüğünüz gibi bu binanın liftidir. Burası mənzildir. Ve mənzilim dəhlizi. Gerçekten böyle bir geniş konak otağı. Konak otağından eyvana çıkış var. Gördüğünüz için buraya eyvandır. Bura mətbəxtdir. Burada bölgünü rahatlıqla etmək olar. Qarşıdakı ara kəsməni götürməklə həm yataq otağı və həm də eyvan tərəfdə gördüyünüz kimi mətbəx yaratmaq mümkündür. Bura isə sanitar qovşaqdır. Kifayət qədər böyükdür. Mənzillə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.